Qərbi Afrika ölkələri İqtisadi Birliyinin qüvvələri Nigerdə hərbi müdaxiləyə başlayacağı dəqiq tarix müəyyən edib. Al-Cəzirənin məlumatına görə bu barədə açıqlama verən icmanın sülh və təhlükəsizlik üzrə komissarı Abdel Fətau Musa hələlik tarix açıqlamayacaq. Hərbi həll bizim üstünlük verdiyimiz variant deyil, lakin Nigerdəki hərbi xuntanın barışmazlığı bizi buna əl atmağa vadar edir, deyə o bildirib. Onun sözlərinə görə Nigerdə baş verənlər regionların bir hissəsidir və buna son qoyulmalıdır. Bu arada Burkina Faso və Mali bu ölkə ilə həmrəlik əlaməti və istənilən təcavüzü dəf etmək üçün Niger ərazisinə öz döyüş təyyarələrini yerləşdirib. Hər iki ölkə təyyarələrini Nigerdə yerləşdirməklə həmrəlik haqqında birgə kommunikələrdə göstərilən öhdəliklərini yerinə yetirirlər. Bu, Nigerə qarşı hər cür təcavüzün qarşısını almaq üçün edilir.